1960-cı illər. Bu gündə milyonlarla insanın sevərək izlədiyi Əhməd Haradadır filmi çəkilərkən kamera arxasında elə hadisələr yaşanıb ki, onlar bəzən filmin özündən də maraqlıdır. Filmin baş roluna əvvəlcə erməni qızı seçilmişdi. Çəkiliş zamanı gənc aktrisalardan birinin həyat yoldaşı faciəli şəkildə dünyasını dəyişdi. Hamilə aktrisa yaş içində kamera qarşısına keçməyə məcbur oldu. Hətta Moskva bu filmin çəkilməsinə icazə vermək istəmirdi və ssenarini geridə qalmış mövzu adlandırırdı. Bəs bütün bu çətinliklərə baxmayaraq Əhməd Haradadır necə ərsəyə gəldi? Uzundraz Oktay rolunu canlandıran Novruz Axundovun xatirələri sayəsində bugün həmin çəkilişlərin ən maraqlı və az bilinən sirləri üzə çıxır. Bu sadəcə bir filmin tarixçəsi deyil. Bu Azərbaycan kinosunun ən məşhur komediyalarından birinin pərdə arxası hekayəsidir. 1963-cü ildə Adil İskəndərov və yazıcı Sabit Rəhman Əhməd Haradadır filminin ssenarisi üzərində işə başlayırlar. Filmin çəkilişləri üçün aktyor heyəti formalaşdırılır. Əhmədin gənc dostları rolunu oynamaq üçün tələbələr arasından seçim aparılır. Uzundraz Oktay, Saqqal Ramiz, Şofer Əhməd rollarının sınaq çəkilişi üçün bir çox tələbələr dəvət olunur. Novruz Axundov da sınaq çəkilişinə çağırılır. Əsas hüquq sahibi professor, SSR xalq artisti Adil İskəndərov olduğundan aktyorların seçimində o da iştirak edir. Bilmirəm bu kastirlərin əlindən nə vaxt yaxamız qutaracaq. Filmin çəkilişi zamanı əsas çətinlik cavan xanım rolları üçün ifaçıları tapmaqla bağlı idi. İndiyə baxmayın, o vaxt çox çətin idi. Leyla roluna Qızmar Günəş altında filmində rol almış Töhvə Əzimova təsdiq olundu. O peşəkar aktrisa deyildi. İxtisasca fortepiano müəlliməsi olan Töhvə xanımın həyat yoldaşı kinostudiyada rəssam işləyirdi. Adil İskəndərov ondan həyat yoldaşını sınaq çəkilişinə gətirilməsi barədə xahiş etdi. Daha sonra əri Töhvə Əzimovaya filmdə çəkilməyə icazə verdi. Töhvə xanım peşəkar aktrisa olmasa da rolunun öhdəsindən yaxşı gəldi. Nə baxırsan? Yoxsa xoşuma gəlir? Budur. Qabaqcıl. Ən geridə qalmış oğlandır. Beləcə, filmin heyəti təsdiq edilir və çəkilişə start verilir. Novruz Axundovun Uzundraz Oktay roluna təsdiq olunması isə Moskvadan filmin operatoru kimi dəvət olunmuş Yuri Fagelmanın israrı ilə baş verir. Belə ki, Axundovun fotolarını görən Fagelman bu rola məhz Novruz Axundovun uyğun gəldiyini deyir. Adil İskəndərov Uzundraz Oktayı oynamaq üçün digərlərinin də sınaqdan keçməsini təklif edir. Fagelman razılaşmır. Beləcə, Novruz Axundov ilk dəfə olaraq filmdə rol alır. Senariyə əsasən dostlar bir-biri ilə kontrast təşkil etməli idi. Oktay uzun, Əhməd normal, Ramiz balaca boy. Filmdə bu uğurlu alınır. Nəticə etibarilə komik bir situasiya yaradılır. Əhsən, onun ürəyi çox mənzilli ev kimidir. 1963-cü ildə filmin çəkilişləri başlanır. Əhməd Haradadır filmi böyük ekrana 1964-cü ildə çıxır. Çəkilişin uzanmasına səbəb əsas rolları oynayacaq cavan qızların tapılmaması idi. Hətta Ceyran rolunu oynayacaq aktrisanı Nona Paçuaşvilini Tbilisidən tapıb gətirdilər. Leyla obrazını oynamaq üçün Töhvə Əzimovadan əvvəl bir qız seçilir. Bir neçə dəfə sınaq çəkilişlərində iştirak edir. Sonradan onun erməni qızı olduğunu bilən Adil İskəndərov ondan imtina edir. Həmin qızı çəkilişdən uzaqlaşdırır. Deyirdi ki, öz filmimizdə erməni qızını baş rola çəkmək istəmirəm. Yox, mən razı deyiləm. Onda gedək evə, orada bir tədbir tükərik. Gürcüstandan gələn qız Nona Paçuaşvili çəkilişlərdə adının Nanə olduğunu deyirdi. Film çəkilən vaxtı institutun 1-ci kursunda oxuyan aktrisa yenicə ailə qurmuşdu. Çəkilişə görə həyat yoldaşı ilə birgə köhnə inturist mehmanxanasında qalırdılar. İstirahat vaxtı Nona'nın həyat yoldaşı maqnitofonu düzəldəndə elektrik vurmasından faciəli şəkildə vəfat edir. Bu vaxt Nona ana olmağa hazırlaşırdı. Nona'nın vəziyyəti ilə bağlı kostyumları tez-tez dəyişməli olurdular. Yasda olduğundan aktrisa da o əhval-ruhiyyədə deyildi. Bir tərəfdən yaz, bir tərəfdən hamiləlik, havaların soyuqluğu. Çəkilişlər çox çətin keçdi. Filmdə yaşıl teatrda rəqs səhnələrini yəqin görmüsünüz. O kadrlar noyabr ayında, qar yağan vaxt çəkilib. Senariyə görə isə hamı yay paltarında olmalıydı. Qızım, bunlar görməyib. Sən ki bilirsən, bu saat mən sizə öyrədərəm.
Filmin ssenarisini təsdiq üçün Moskvaya göndərirlər. Orada filmlə bağlı çətinliklər yaranır. Moskva ssenarinin primitivliyini iddia edərək çəkilişə icazə vermək istəmir. Filmin çəkilişinə mane olurdu. Azərbaycana bildirirdilər ki, bu çox geridə qalmış bir mövzudur. Filmin çəkilişləri əsasən pavilyonda baş tutub. Amma bir çox səhnələr Bakıda və bəzi rayonlarda aparılıb. Sizin Əlbaba adında əruz olur. Novruz Axundov deyir ki, qadının qarnımdan vurduğu an dediyim Qadın böyük qüvvədir. o vaxtki avtovağzalda çəkilmişdi. Çəkilişlər Bakı bulvarında, Şəmkirdə, Göyçayda və Ağsuda aparıldı. Əhmədin kəndə gələrkən öküzlərin körpünün üstündə vuruşduğu kadr Ağsu körpüsünün üstündə çəkilib. Dostların qaldığı yataqxana isə Azərbaycan Pedaqoji İnstitutunun yataqxanasıdır. Səyavuş Aslanın məşhur rəqs yeri, Uzunduraz Oqtayın girişi keçmək səhnəsi məhz orada çəkilib. Gözümə taxdığı meynək adi şüşədən idi. Gözüm çox yaxşı görürdü. Filmdə bir yer var. Pilləkənin başında bir-birimizi təqdim edirik. Uzunduraz Oqtay. Bu da ki saqqal Ramiz. Ssenaridə bu yox idi. Bədahətən alındı. Dükkanı belə saxla. Ardımca. Filmdə komendantın yoxlama ilə gəldiyi səhnə var. Bax, o səhnənin çəkilişi zamanı hamımız dəhşətli dərəcədə acımışdıq. Hətta acından başımız gicəllənirdi. O vaxt aktyorlar cavan olduğundan sərbəst deyildi. Çoxumuz çəkinirdik. Subordinasiyanı saxlayırdıq. Tələbi idik deyə Adil müəllimdən çox çəkinirdik. Zəhmi bəs idi bizə. Amma Səyavuş Aslan Adil İskəndərovla çox ərkiyana danışırdı. Eldəniz Zeynalov yeganə gənc aktyor idi ki, Adil müəllimlə zarafat edirdi. Dəyərli izləyicilərim, illər keçsə də tamaşaçılar bu filmi gülərək izləməyə davam edir. Amma o gülüşlərin arxasında itkilər, çətinliklər və çox az adamın bildiyi taleylər gizlənir. Bura bax. Uzun danışma ha. Yoldaş Merdanzade'nin emridi. Kurtardı.